Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən uşağın doğulmasına görə birdəfəlik müavinət təyinat elektronlaşdırılıb. Bu barədə məlumatı Nazir müavini Anar Kərimov mətbuat konfransında deyib. O bildirib ki, ilin sonuna kimi daha 10 müavinətin elektronlaşması nəzərdə tutulub. Xidmət yeni doğulan uşaqlara şamil olunur. Uşağın doğulmasına görə birdəfəlik müavinət valideynlər işlədikləri halda onların iş yeri vasitəsilə ödənilir. Hər iki valideyn işləmirsə, bu ödənişin alınması üçün müvafiq sənədlər Nazirlik yanında Dövlət Sosial Müdafiə Fondunun rayon şöbəsinə müraciət olunur. Müavinəti hansı bankdan alacağı barədə valideynə SMS məlumat göndəriləcək. Bundan sonra valideyn şəxsiyyət vəsiqəsini təqdim etməklə müvafiq bankdan müavinət alacaq. Bu müavinəti əldə etmək üçün valideynlər 5-6 sənəd toplamalı və bəzən 4-5 ay müddətində gözləməli olurdu. İndi biz vətəndaşı həmin qurumlarla ünsiyyətdə qoruyuruq. Proses həm şəffaflaşır, həm də sürətləşir. Nazir müavini qeyd edib ki, cari ildə ölkədə yeni doğulan uşaqlara görə bir dəfəlik müavinət 109 manatdan 200 manata çatdırılıb. Yeni doğulmuş uşaqlarla bağlı müavinət təyin olanların sayı ötən il 130 min nəfər olub. Ümumilikdə isə İl ərzində 600 minə yaxın uşaq müxtəlif müavinətlərdən yararlanıb.